kadar yetiştirir. Bizim değerlimiz Mehriban Hanım Aliyeva, Heydər Aliyev Fondu, bütün Azerbaycan'ın təşkilatı idarelerine hamısını cəlb edir bu işe ve sizinle indi Səbinə Hanım əlaqə quracaqlar. Heydər Aliyev Sağ olun. İnşallah bak bu pulunun yığımına tez bir zamanda kömək edir. Mehriban Hanım, ben size sonsuz minnettarım. Mehriban Hanım, çok sağ olun. Ben ne deyim axı, çok sağ ol, çok azdı. Ben ne deyim axı, əvəzi verilsin bu söz, bu əvəlin, bu Ramazan gününde bu büyük bir savabın. O güzel balaya bir ömür bəxş olunacak. Çok az bir miqdarda, az bir zamanda Pınar balamızın o şəfası tapılacak inşallah. O xilas olundu bizim balamız. Ve mənə hala inanın o kadar dua elədim bugün. Dedim ilahi pərverdigara ne olar o möcüzəni yetir bizə. Ve o möcüzə Mehriban Hanım Aliyevadır. Mehriban Hanım'ın mən bütün Azərbaycan xalqı adından Pınar balamız için neçə vaxtı mücadilə edir dostlar. Bütün sosial şəbəkələrdə gruplar yaradılıbdır. Balamızın hamı səsinə səs verir. Ve Mehriban Hanım əslində milyonlarla insanı ölümdən xilas elədi hal-hazırda. Pınar'a bu dəstəyi verməyinə Mehriban Hanım, bizim dövlətimiz, Heydər Aliyev Fondu bütün Tunar'ı, Tunar deyənləri xilas elədi ölümdən. Mən bunu belə